Ötən həftə Türk Əməkdaşlıq və Koordinasiya Agentliyi TİKA və Türkiyə Radio Televiziya Qurumunun, yəni TRT-nin əməkdaşlığı ilə Bakıda təşkil olunan yeni media jurnalistikası təlimi keçirilib. 5 gün davam edən təlimdə dijital media, sosial şəbəkələrdə xəbərçilik, xəbər və videolara düzgün və cəlbedici başlıqların seçilməsi və s. mövzulardan geniş bəhs edilib. Müxtəlif video və filmlər nümayiş olunub. 30 saatlik bir eğitim tamamladıq. Yaklaşık 5 gündür buradakı qəzetəcilərə dijital mediada neler yapılır, nasıl davranılması gerekir, içerik yönetimi ve stratejisi tarafında bazı bilgiler vermeye çalıştım. Aynı zamanda ben burada bazı deneyimlerimi aktarırken buradakilerin de deneyimlerinden faydalandım. Benim için de çok yararlı ve eğitici bir gezi ve eğitim programı oldu diyebilirim. Seminarın bağlanış mərasiminə Türkiyənin Azərbaycandakı səfiri, TİKA-nın və TRT-nin Bakı təmsilçisi qatılıb. Mərasimdə çıxış edən Türkiyənin Azərbaycandakı səfiri Erkan Özoral bugün dünyada rəqəmsal medianın xüsusi yer tutduğunu bildirib. Artıq günün gərəklərinə, günün ehtiyaclarına cavab verən bir media və qazetəcilər yetişdirmək bütün dünya üçün çox önəmli. Biz bu bakımdan TİKA-nın yapmış olduğu bu fəaliyyətdə dijital çağda dijital gazeteciliğin nasıl yapılması gerektiği konusunda, haberciliğin nasıl yapılması gerektiği konusunda verilmiş bir eğitim. Ben buraya katılan bütün arkadaşların, sizlerin bundan faydalandığınızı umuyorum. Ve TİKA ile Azerbaycan matbuatı arasındaki münasebetlerin bundan sonra devam edeceğini düşünüyorum. Bildirilib ki, layihə çərçivəsində ilk mərhələnin seçimləri Azərbaycanla yanaşı Qazaxıstan, Özbəkistan və Qırğızıstanda da keçiriləcək. Birinci mərhələdə müvəffəqiyyət qazanan kurs iştirakçıları İstanbul və Ankarada üst səviyyədə təlimlərə alınacaqlar. İlk olaraq Azərbaycanda malumunuz 26 yıldır bir çox alanda proyə və fəaliyyət yürütməkdəyiz. Bugün də burada basın ayağında Türkiye'den gelen eğitimcilerimizle TRT işbirliğinde burada birçok kanalın içerisinde bulunduğu bir 5 günü süren bir eğitim programı gerçekleştirdik. Bu program kapsamında dijital alanda nelerin daha verimli geçebileceği, basın alanında ne kadar daha fazla, daha verimli işler yapılabileceği ile alakalı ciddi çalışmalar yapıldı. Bunun ikinci ayağında da Türkiye'de bir eğitim gerçekleşecek olup, buradaki eğitimde başarılı olan arkadaşların bir kısmının orada Türkiye'de bir eğitim alması söz konusu. Sonda təlim iştirakçılarına sertifikatlar təqdim olunub. Çox peşəkar fikirlər, yanaşmalar öyrəndik və düşünürəm ki, Qafqaz TV izləyiciləri bu yanaşmaları görəcəklər, hiss edəcəklər həm verilişlərin onlarla, onlara sunumunda, onlara göstərisində, həm də eyni zamanda onlarla qurduğumuz bağlar daha da güclənəcək. Çünki biz əslində özümüzün də indiyə qədər bilmədiyimiz üzündən buraxdığımız yanlışları özümüz üçün anladıq, algıladıq və əminəm ki, yaradıcı birliyimizlə paylaşacağımız bu fikirləri, yeniliklər Qafqaz TV-nin yayımının daha çox izlənməsinə və izləyicilərin daha çox bizi izləməsinə və eyni zamanda sevilməsinə kömək eləyəcək. Maraqlı təcrübə oldu bizim üçün. Sosial media üzərindən hər hansı bir yenilikləri öyrənmək baxımından, sosial mediada olan idarə etmək baxımından olduqca maraqlı məlumatları bizimlə bölüşdülər TRT-nin nümayəndələri və buna görə də biz həmkarlarımıza, qardaş ölkəyə öz təşəkkürümüzü bildiririk. Yeni media yeni sahədir, medianın yeni bir qoldu və olduqca belə deyək, yenilənən bir sahədir. Az qala hər gün, hər dəqiqə yenilənir. Biz burada nəyisə öyrənərkən də bəlkə dünyada artıq yeni media medianın yeni tərəfləri üzə çıxır, kəşf edilir və bizim üçün türk qardaşlarımızın, türkiyəli qardaşlarımızın təcrübəsi olduqca maraqlı oldu. 5 gün ərzində bir xeyli şey öyrəndik. Bu təlimdə yeni medianın özəllikləri, sosial şəbəkədə jurnalistika necə olmalıdır, biz o sosial şəbəkə üzərindən cəmiyyətə necə tez və operativ çatdıra bilərik informasiyanı, burada onları öyrəndik. Eyni zamanda tək Azərbaycan mediasında deyil, Türkiyə mediasında və dünya mediasında jurnalistika yeni media necədir, o təcrübəni buradan öyrənmiş olduq. Sertifikat alanlar arasında Qafqaz TV-nin baş direktoru və əməkdaşları da var. İlham Məmmədov. Zülfiyyət hanım. Zülfiyyət ayə. Evin Məmmədzadə. Məlumat üçün deyək ki, təlimlər TRT-nin yeni media kanal koordinasiyasının əməkdaşı Ömər Darbaz tərəfindən həyata keçirilib və 5 gün ərzində həyata keçirilən jurnalist təlimlərində Azərbaycanda fəaliyyət göstərən media qurumlarından 30 nümayəndə iştirak edib.